Uzun müddətdir ki, Yevlax şəhərinin Nizami prospektində yeni işıq dirəkləri quraşdırılıb. Lakin bir aydan artıqdır ki, gecələr prospektin böyük bir hissəsində işıqlar yanmır. Bu isə həmin ərazidə avtomobillərin təhlükəsiz hərəkəti üçün müəyyən çətinliklər yaradır. Piyadalar keçir, yolu görmürük. Çox çətindir, yəni seçə bilmirik. Qaranlıqdır, yanır 5 gün yanır, 15 gün yanmır. Bizə çox belə çətin olur. Çox çətindir. Hər birimiz üçün bu nəinki özümüzün, bir vətəndaş kimi bir uşaq da qaça bilər, gecə də olsa, nə bilim, bu ərazidir, yəni yaşayış ərazisidir. Çox təhlükəlidir, çox. Yağışlı havada daha çox təhlükəlidir. Nizami prospektinin hər iki tərəfində yaşayış olduğundan günün istənilən vaxtında avtomobil yolunu keçən piyadalara rast gəlinir. Gecə vaxtı işıqlandırma olmayan bu ərazidə yolu keçmək isə sakinlərin həyatı üçün çox təhlükəlidir. Keçən ayın 19-una bu işıqlan var. Düz burada tutmuş məktəbin qutarzana kimi. Amma işıqlandırılsa daha yaxşı olar. Bəli, işıqlandırılsa hamı görər, maşını da görür, sürücü də görər. Çəkiliş zamanı o da məlum oldu ki, prospektdə yerləşən 7 nömrəli tam orta məktəbin qarşısında piyadaların sərbəst hərəkətini tənzimləmək üçün işıqforlar quraşdırılsa da işıq olmadığı üçün işləmir. Bu da yolu keçənlərin həyatını təhlükə altına atır. Məsələ ilə bağlı Yevlax şəhər icra hakimiyyəti başçısının şəhər təsərrüfatı üzrə müavini Müstəqim Məmmədovla görüşdük. Müsahibimiz qeyd etdi ki, Nizami prospektinin bir hissəsində işıqların yanmaması həmin ərazidə elektrik sayğacının həddindən artıq yüklənərək sıradan çıxması ilə bağlıdır. Müstəqim Məmmədov bildirdi ki, bununla bağlı Mingəçevir regional elektrik şəbəkəsinə məlumat verilib və problem qısa zamanda həll olunacaq. Aytən Sakit qızı Elmir Həsənov, Ramin Ələsgərov, Yevlax.